Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu Azərbaycanı Bayraq Günü münasibətilə təbrik edib. Türkiyəli nazir dövlətimizə təbrikini Twitter hesabından ünvanlayıb. Qardaş Azərbaycanın dövlət Bayraq Günü mübarək olsun. Qəhrəman ordusunun azad etdiyi torpaqlarda şanlı Azərbaycan bayrağı yenidən dalğalanır. Üç rəngli bayrağınla məhsud yaşacan Azərbaycan. O paylaşımını hər iki qardaş dövlətin bayraqlarına əlavə edib və Azərbaycan Xarici İşlər Nazirliyinin başçısı Ceyhun Bayramov işarə edib.